Bakıda piyadanın xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə paytaxtın Nərmanov rayonunda qeydə alınıb. Belə ki, yolu keçən 1981-ci il təvəllüdlü Aqil Əzizovu avtomobil vurub. Ağır bədən xəsarətləri alan yaralı 3 saylı Şəhər Klinik Xəstəxanasına çatdırılıb. Əzizov vaqit reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Təhsil Nazirliyi ilə razlaşma əsasında ali məktəblərdə daha çox praktiki məşğələlər tələb olunan ixtisaslar üzrə əyani tədris bərpa olunub. Ali məktəblərin böyük əksəriyyəti isə distant təhsildə qalıb. Bunun açıqlamasında Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdarə olunması şöbəsinin müdürü Rəşad Tağiyev bildirib. Hesab edirəm ki, yaxın vaxslarda 5 şəhər və rayonda yerləşən universitetlərdə tədrisin təşkili ilə bağlı da qərarlar veriləcək. Qeyd etdik ki, Təhsil Nazirliyinin ötən gün verdiyi qərarı əsasən mövcud pandemiya şəraiti ilə əlaqədar olaraq növbəti həftədən etibarən tədrisin təşkili ilə bağlı yeni normaların tətbiqi planlaşdırılır. Belə ki, aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin distant formada təşkilinə səbəb tutulur. Digər şəhər və rayonlarda isə tədris sanitariya-gigiyen tələblərinə əməl edilməklə qismən əyani formada davam etdiriləcək.